Kazakistan Prezidenti Kasım Jomart Tokayev bildirib ki, Almatıda terrorçu dəstələr havalimanını və 5 təyyarəni, o cümlədən xarici təyyarələri qaçırıblar. TASS-a istinadla xəbər verir ki, Tokayev keçirdiyi iclas zamanı bunları söylüyüb. Stat, terrorçu dəstələr iri infrastruktur obyektlərini ələ keçirib, xüsusən də Almatıda havalimanı, 5 təyyarə, o cümlədən xarici təyyarələr ələ keçirilib. Statın sonu, Tokayev bildirib ki, Kazakistanda ixtişaşlara səbəb olan terrorçu dəstələr xaricdə ciddi təlim keçiblər. Hazırda Almatı yaxınlığında terrorçu dəstələrlə hava desant bölmələri arasında döyüş gedir deyə Tokayev vurğulayıb.